Salam YouTube kanalı izləyicilərim. Bugün mən sizə Abşeron rayonu Məhəmmədli qəsəbəsində Ekonom marketə yaxın 4 sot torpaq sahəsində 5 otaqlı həyət evimizi sizə təqdim edirəm. Həyətində belə bir setkası var. 5 otaqdan ibarətdir, təmirlidir. Şəxsi özünə tikilmiş evdir. Qapısı pultla açılır. Kifayət qədər maşın üçün yer var. Yəni 5-6 dənə maşın girər. Evin arxasına keçid mümkündür. Teraslı evdir. 9 daş kürsüdə tikilib. Bir mərtəbədən ibarətdir və 5 otaqdır. Keçək indi evin içərisini sizə təqdim edim. Qiymət endirimə düşüb, 135 min manata düşüb. Polu laminatdır. Sağda mətbəx yerləşir, terasa belə çıxışı var. Bir dənə belə detsko otaqdır. İstilik sistemi kombidir. Bir yataq otağıdır. Dairəvi qoşa daşdan tikilib. Gir yaşadı. İkinci yataq otağıdır. Və evin üçüncü belə böyük yataq otağıdır. Yataq otağının içərisində sanitar qovşağı yerləşir, aksesuarları quraşdırılıb. Yenidən sanitar qovşağıdır. Aksesuarları var. Keçir evin qonaq otağına. 5 otaqlı həyət evimiz satışdadır. Təcili satılır, qiymət 135 min manat.